Deməli biri 19 yaşlı, biri də neçə? 33? 23. 23. Bunlar bir yerdə bastırıblar. Niyə görə deyirsiniz? Niyəsini dərk edə bilmərəm. Ola bilsin böyrə bastırıblar, amma baş daşı bir dənə böyrə. Bir dənə. Çünki ikisi də eyni familiyadır, eyni ailənin ailəsi. Deyəsən üstünə qoyublar onu. Hökm də vəsiyyət eləyib ki, vəsiyyət olmaz, çox güman ki, ruhi şaf. Şan. Bilmiyorum, Alman dilində nə demək? Ola bir tərcümə eləmək lazım. O şey, oradakı ulduzda olan nədir? Hansı? De belə, Sovet ulduzu var. Baxar, ona tam dəqiqinə baxmamışam, mən bilə. Heç nə var, mən ev mi var, mən boşdu. Ev mənə deyil, ev mənə deyil. Demək ki, bax, eyni bax dediyim epizoddur bu. İkinci dənəsə, bax gəlir, baş almana məxsusdur. Neydi şərti? Yaz erməni yaz. Sonradan yapışdırmış. Sonradan yapışdırma bir şeydir, yaz erməni yaz. Bəlkə də heç burada erməni yatmır, erməni qəbri deyil. Sadəcə olaraq taşı qoyubdurlar ki, görək ki, ermənilərdən bir, almanlardan bir cəlidə bunlar yaşayır. Onu boş söhbətdə. Hala Rusda deyil. Bunlardan hansılar ki qalıbdır burada? Mən deyim sizə. Bunlar qarşıq olanlardır. Məsəl üçün, Viktor Klein niyə qalıbdır ata-babası burada? Onların qarşıq olub. Palyaklarla qarşıqlar olub deyil, ona görə qalıbdır. Grigoryevich 44'te. Yakov Nestorovich. Bu atası ya palyak olup ya nasıl gayrim. Gelenin 4. Bu xaçlar 3-3 niyə bastırılır? Bilmiyorum bu qoyulmuşdur. Bir nəfər deyil axı. Hə, kütləri. Burada da bir dənə belə deyək, özüm gəldim qalanətdir. Harada ağaç görürsünüz, bu cavanlardır. Bu balaca uşaqdır, biraz böyük, ondan böyük, gözləyək, gəlsin. Kiriberi təvəllüdünə azdır, gəncdir. O da ağaçdır, gəncdir. Ya uşaqdır, ya gəncdir. Bu fərqlilikləri var. Sonuncu Almanın da gedək qəbirini göstərir. Orada uşaqlı şəkildir. Bunlar da çox güman ki, o nəsildəndirlər, Ukraynalıdır. Sonuncu Alman. Ha, Viktor.